Ne gazım var, ne suyum var kardeş. Ne de ki işığım var. Işıqdır, qonşudan çəkmişəm. Hər dəfə elə bir ki, 5 manat, 3 manat, nəsə fəhlə kimi işləyirəm. Qadana çatırım 5 manat, 3 manat işıq suyuyam. Suyum yoxdur kardeş. Əsiyyətdə də özüm ayağımdan yaralanmışam. Heç nə, ona bir şey alalım, nə bir şey, heç sağ. Ağdam rayonundan məcbur köçkün olan Natiq Mehraliyev 3 ildir yaşadığı evdə işıq, qaz və suyun olmadığını deyir. Maddi vəziyyətinin çətin olduğunu deyən vətəndaş karantin zamanı durumunun daha da pisləşdiyini deyir. Bundan başqa karantin vaxtı verilən 190 manat sosial yardımı da ala bilmədiyini deyir. 176 manat nə qədər pul istəyirlər. Mənim də cəmi aylıq gəlirim 60 manat buldu. Bu cəmaat sosial alır. Mənə deyirlər ki, şot çıxın yoxdur, sağa düşməz. Mən şot çıxı yüklənmək qoydumaqdan ötəri müraciət elədim müəyyən yerlərə. Mən get-gələ saldırır. İndi kağız kürzü toplamışam. Maddi durumumu satmır onun. 190 deyirdilər. Aylıq gəlirli zəyib olanlara düşür. 60 manat çörək bulalım. Ondan mı? O 190 da manat düşmədi. Amma altında cip olanlara 190 düşdü. Aldılar hamısı. Neçə dəfələrdə alır. Bunun yəqin ki, bu aşağı məmurlarımız edir. Qardakıların xəbəri yoxdur bu işdən.